Vidadi İsayev mənim yerimi alıb, əlimdən satıb başqasına. İndi nə qədər istəyirəm yerimi, qəbulumda olmuşam, xeyri yoxdur. Deyir ki, yer yoxdur, şəhərin içində yer yoxdur. Kanalımıza müraciət edən Bərdə rayon sakini İlham Əliyev bildirir ki, Bərdənin icra başçısı Vidadi İsayev ona məxsus olan yeri ondan alaraq başqa şəxsə satıb. Əlavə edir ki, bundan öncə də torpağını əlindən alıb, lakin o birinci vitse-prezident Mehriman Əliyevəyə müraciət etdiyi üçün ona yenidən torpağı geri qaytarılıb. İndi isə həmin yer yenidən ondan alınıb və satılıb. O kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Heydar Əliyev prospekti, döngə 9, ev 5-də yaşayıram. Özüm xəstəyəm, 70 yaşım var, ürək-böyrək çatışmamazlığından əziyyət çəkirəm. Şikayətim Bərdə icra başçısı Vidadi İsayevdən vitsa prezidentimizə, prezidentimiz İlham Əliyevə şikayət edirəm. Vidadi İsayev mənim yerimi alıb, əlimdən satıb başqasına. İndi nə qədər istəyirəm yerimi, qəbulumda olmuşam, xeyri yoxdur. Deyir ki, yer yoxdur, şəhərin içində yer yoxdur. Bəs yaxşı, mətbuat yayımına 5 kvadrat yer, görün nə vəziyyətdirsə, 5 kvadrat yer, gözünü tikib 5 kvadrat yerə, mənim yerimi satıbdır. Hansı ki, mən ailədə 10 nəfərəm, pensiyallam 270 manat, onunla yaşaya bilmirəm, heç xəstəliyimi görmür. Bəs yaxşı, mən indi neyim, dərdimi kimə deyim? İndi vitsa prezidentimizdən, prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, bana köməkli eləsinlər, mənim yerimi özümə qaytarsınlar. Bu 10 nəfər adamı mən saxlaya bilmirəm, hamısı da bekardır. Bəs yaxşı, mən neyin əməliyəm? İndi gedim səfirliklərin qarşısını kəsim, adiyyatlı orqanlara, gedim kimə şikayət edim bu yaşımda. Qalmışam köllərdə, evim də elə bir bərbat vəziyyətdədir. Bir çətin vəziyyətdə yaşayıram. Sən nə tər mənim torpağımı əlimdən alırsan? Mənim bir dəfə də torpağımı yenə əlimdən almaq istədilər. Torpağımı almaq istəyəndə daha doğrusu əlimdən aldılar. Mən gəldim Bakıya, Heydar Əliyev adına idman kompleksinə. İdman kompleksində vitsa prezidentimiz Mehriban xanımın iştirakı ilə, tapşırığı ilə Məlahət xanım qəbul keçirdirdi. Bu da onun sənətidir. Çertiyorcudur. Getdim idman kompleksində növbəyə durdum. Məlahət xanımın qəbulunda oldum. Çox sağ olsunlar. Aldılar mənim yerimi, qaytardılar özümə. Təzədən Vidadi İsayev gələn kimi tutdu əlimdən yeri, aldı, satdı. Türk səfirliyinə müraciət edeyim. Rus səfirliyinə müraciət edeyim. Ya ölkədən mən birbaşa baş götürüm, çıxım, gedim. Bu nə məsələdir? Görün, vəziyyət Bərdə rayonunda nə tərdirsə, bu icra başçılıq olan iş, hansı ki prezidentimiz icra başçısına tapşırıb ki, cəmaatı incitmə. Bu da cəmaatın 5 kvadrat yerinə göz tikib, bir cəmaatın 5 kvadrat yerini satır. Mada deyir ki, yer yoxdur. Nə tər yer yoxdur? Şəhərin içində 1 kilometr yerdə bir dənə mətbuat yayımı yoxdur. Vidadi İsayev özündən qorxur mətbuat yayımını şeyləməyə. Buyurun, bu da mənim sənətim. 30 illik müqavilə ilə sənətim var, bu Vidadi İsayevin özü də buna baxıbdır, xeyri yoxdur. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanalımız məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.